Salam, mən biologiya müəllimi Ülviyə Mahmudova. Mövzumuz bitkilərin toxumaları. Bütün canlılarda olduğu kimi bitkilərin də quruluşunun ən kiçik vahidi hüceyrədir. Hüceyrə və hüceyrəarası maddələrdən toxuma, toxumalardan orqan, orqanlardan orqanlar sistemi, orqanlar sistemindən isə orqanizm əmələ gəlir. Bitkilərin toxumaları bunlardır. Törəci və ya meristem toxuması, örtücü toxuma, ötürücü toxuma, mexaniki toxuma, ifrazat toxuması, əsas toxuma. Heyvan toxumaları isə bunlardır. Epitel toxuması, birləşdirici toxuma, əzələ toxuması, sinir toxuması. Bildiyimiz kimi hüceyrədən toxuma, toxumadan orqan, orqanlardan bütöv orqanizm yaranır. Bitki toxumaları törədici və daimi olmaqla iki qrupa bölünür. Törədici toxumaya meristem toxuması deyilir. Meristem toxuması uc meristemi, yəni gövdənin ucunda, kökün ucunda, yan meristem və aralıq meristem olaraq qruplara ayrılır. Daimi toxumalar bölünə bilmir. Bunlara örtük toxuması, ötürücü toxuma, mexaniki, ifrazat, əsas toxumalar aiddir. Törədici toxumanın hüceyrələri daim bölünür, bitkinin böyüməsini və inkişafını təmin edir. Örtük toxuması bitkini əlverişsiz mühitdən qoruyur. Mexaniki toxuma bitkiyə möhkəmlik verir, dayaq rolunu oynayır. İfrazat toxuması nektar şirə ifraz edən kanalcıqlar yaradır. Əsas toxuma ehtiyat qida maddələrini toplayır, ötürücü toxuma isə üzvü və qeyri-üzvü maddələri daşıyır. Toxuma eyni quruluş və mənşəyə malik, oxşar funksiyaları yerinə yetirən hüceyrəarası maddə və hüceyrələr qrupuna deyilir. Bitki toxumalarından törədici toxuma bitkinin uc və təpə hissəsində, kökün ucunda, tumurcuqda, buğum aralarında yerləşir. Funksiyası bitkinin böyüməsini və inkişafını təmin etməkdir. Hüceyrələrinin xüsusiyyətləri nazik, kiçik, nazik qılaflı və iri nüvəli daim bölünən hüceyrələrdir. Örtük toxuması bitkini xaricdən örtür. İki növü var: dəricik, mantar. Funksiyaları əlverişsiz şəraitdən qoruyur. Hüceyrələrinin xüsusiyyətləri şəffaf, sıx və canlı hüceyrələrdən ibarətdir. Dəricik, qalın, ölü hüceyrələrdən ibarətdir. Mantar. Mexaniki toxuma gövdədə, yarpağın saplağında və damarında olur. Bütün bitkinin hər yerində olan liflər mexaniki toxumaya aiddir. Bitkiyə möhkəmlik verir, ölü hüceyrələrdən təşkil olunub. Ötürücü toxuma kök, gövdə, yarpaqlarda yerləşir. Funksiyası su və mineral maddələri ksilema boruları, kökdən gövdə və yarpaqlara, floema boruları üzvü maddələri yarpaqdan kökə və gövdəyə daşıyırlar. Hüceyrələrinin xüsusiyyətləri ksilema boruları divarları qalınlaşmış, möhtəviyyatı olmayan ölü hüceyrələrdən, floema boruları ələyə bənzər arakəsməsi olan canlı hüceyrələrdən ibarətdir. Əsas toxuma bitkinin bütün orqanlarında olur. Funksiyası iki funksiyanı yerinə yetirir: fotosintez edici əsas toxuma, ehtiyat toplayıcı əsas toxuma. Hüceyrələrinin xüsusiyyəti nazik qılaflı olur, iri hüceyrələrdən təşkil olunmuşdur. İfrazat toxuması gövdədə, yarpaqda, çiçəkdə olur. Bitkilərin nektarlıqları, şirə ifraz edən kanalcıqlar ifrazat toxumasına aiddir. Hüceyrələrinin xüsusiyyətləri: hüceyrələrində həşəratları bitkiyə cəlb etmək, bitkini heyvanlar tərəfindən yeyilməkdən mühafizə etmək və s. üçün xüsusi maddələr toplanır. Meristem toxuması dedik ki, bitkinin gövdəsinin uc hissəsində, kambikatında və buğumların dib hissəsində, yəni interkalyar hissədə
Olur. Gövdənin uc hissəsində olan meristem toxuması gövdənin uzunluğuna böyüməsini, kökün uc hissəsindəki törədici zonasında olan törədici toxuma isə kökün uzunluğuna böyüməsini təmin edir. Gövdənin içərisində kambi qatında yerləşən törədici toxuma isə gövdənin eninə böyüməsini təmin edir. Bundan əlavə, bitkilərin tumurcuqlarında da törədici toxuma var. Tumurcuqlar da bildiyimiz kimi iki cür olur, generativ və vegetativ. Generativ tumurcuqdan çiçək, vegetativ tumurcuqdan yarpaq və zoğ inkişaf edir. Əgər biz bitkinin kökünün uç hissəsinə mikroskop altında baxsaq, onun kök üçgüyünün alt hissəsində törədici toxuma hissəsini asanlıqla görə bilərik. Bitkilərdə bir daha təkrarlasaq, deyə bilərik ki, gövdənin ucunda, kökün ucunda, buğumların dip hissəsində və tumurcuğun uç hissəsində meristem toxumasına rast gəlirik. Örtük toxuması. Bitkilərdə örtük toxumasının iki növü olur, dəricik və mantar. Dəricik yarpaqda və cavan zoğlarda olur, şəffaf, sıx və canlı hüceyrələrdən təşkil olunur. Burada qazlar mübadiləsini həyata keçirən ağızcıqlar var. Ağızcıqların mikroskop altındakı şəklini bu şəkildə görə bilərsiniz. Mantar qalın ölü hüceyrələrdən təşkil olunmuşdur. Burada qazlar mübadiləsi mərciməklərlə həyata keçirilir. Dəricik yarpağın üzərində və cavan zoğun üzərində olur, şəffaf olur. Şəffaf olduğu üçün bitkilərin günəşi udmasını təmin edir. Lakin mantar daha qalınlaşmış olur və bitkinin yaşlı gövdə hissəsində olur və o bitkini ətraf zədələrdən qoruyur. Ötürücü toxuma. Ötürücü toxuma bitkinin kökündə, gövdəsində və yarpağında olan borucuqlar vasitəsilə həyata keçirilir. Bitkilərdə iki cür ötürücü toxuma olur. Bunların biri dedik ksilema, o birisi floema borularıdır. Ksilema boruları həm yarpaqda, həm gövdədə, həm də kökdə olur. Bunlar kökdən udulmuş suyu və mineral maddələri gövdəyə, oradan isə yarpaqlara ötürür. Floema boruları isə yarpaqlarda əmələ gəlmiş üzvi maddələri yarpaqdan gövdəyə və kökə ötürürlər. Gövdədə bu ksilema və floema boruları kambi qatının ətrafında nizamlı düzülmüşdür. Kökdə isə floema və ksilema boruları kökün mərkəzi hissəsində yerləşir. Floema boruları ilə ksilema borularını müqayisə etsək, görərik ki, ksilema borularında su və onda həll olmuş mineral maddələr bir istiqamətdə, yəni kökdən gövdə və yarpağa doğru, floemada isə üzvi maddələr hərəkət edir və hər iki istiqamətdə həm üstdən aşağı, həm də aşağıdan yuxarı doğru hərəkət edir. Ksilema borularının hüceyrələri ölü hüceyrələrdir, daxili möhtəviyyatı dağılmışdır. Lakin floema borularını təşkil edən hüceyrələr canlı hüceyrələrdir. Bu hüceyrələr arasında ələyə bənzər məsamələr var. Ona görə də floema borularının adını bəzən ələyə bənzər borular da deyirik. İkiləpəllərdə bayaq da qeyd etdiyimiz kimi floema və ksilema boruları kambi qatı ətrafında nizamlı düzülmüş olur. Lakin birləpəllərdə bu borular pərakəndə halda düzülmüş olur. Bitkinin kökünün daxilini quruluşuna baxsaq, görərik ki, ksilema və floema boruları gövdədən fərqli olaraq kökdə mərkəzi hissədə yerləşir. Kökün en kəsiyinə baxsaq, görərik ki, kök, köküsküyü
bölünmə zonası, böyümə zonası, sorucu zona və ötürücü zona olmaqla şaquli istiqamətdə zonalara ayrılmışdır. Kökün sorucu zonasındakı əmci tellər vasitəsilə su və onda həll olmuş mineral maddələr sorularaq kök borucuqlarına, oradan gövdə borucuqlarına, oradan isə yarpaqlara ötürülür. İfrazat toxuması bitkilərin çiçəyində, yarpağında, gövdəsində olur və burada müxtəlif efir yağları, süd, qətran və s. ifraz edərək bitkini ətraf mühitdə ki, bəzi heyvanlardan qoruyur və yaxud da ki, çiçəkdə olan nektar həşəratları bitkiyə cəlb etmək funksiyasını daşıyır. Mexaniki toxuma gövdə və qabıqda olan liflərdən ibarətdir. Bu liflər gövdənin dik durmasına və elastikliyini təmin edir. Gövdənin ən kəsiyinin quruluşuna baxsaq, gövdə 3 hissədən ibarətdir. Qabıq, oduncaq və özək. Qabıq özü 2 qatdan ibarətdir. Xarici qat mantar, daxili qat isə floema qatı adlanır. Floema qatının altında yerləşən qat isə kambi qatı adlanır. Kambi o daim bölünərək oduncağın eninə böyüməsini təmin edir. Oduncaqda kselema və kselema boruları və kselema lifləri olur. Özək isə əsas toxumadan əmələ gəlmişdir və orada ehtiyat qida maddələri toplanır. Biz bayaq da qeyd etdik ki, əgər iki ləpəli bitkilərin gövdəsinə baxsaq, görərik ki, orada özək var, oduncaq var, kambi qatı aydın seçilir, qabıqdakı floema borularını da aydın görmək olur. Lakin bir ləpəllərdə floema və kselema boruları pərakəndə düzülmüşdür. Dedik ki, bitkinin kökündə yerləşən əmici tellər suyu və onda həll olmuş maddələri udaraq kökün mərkəzindəki borulara ötürülür. Oradan oduncaqda yerləşən kselema borularına, oradan isə yarpaqda yerləşən kselema borularına su ötürülür. Lakin, bayaq da qeyd etdik ki, burada günəbaxan bitkisinin gövdəsinin quruluşu göstərilmişdir. Burada isə qarğıdalı bitkisinin gövdəsinin quruluşu göstərilmişdir. Şəkildən də görüldüyü kimi, floema və kselema boruları kambi qatı ətrafında ellipsvari formada nizamlı düzülmüşdür. Mərkəzdə isə nüvə yerləşir. Lakin bir ləpəllərdə nüvə yoxdur. Kselema və floema boruları pərakəndə şəkildə düzülmüşdür. Parenxima, yəni əsas toxuma. Əsas toxuma bitkinin kökündə, gövdəsində, yarpağında, çiçəyində, meyvəsində, hər yerində olur. Parenxima əsas toxumadır. Yarpaqda olan əsas toxuma fotosintez edir. Gövdə və kökdə olan parenxima isə ehtiyat qida maddələrini toplayır. Gövdə və yarpaqda dedik, mexaniki toxumanın lifləri var. Bunlar da kollenxim və sklerenxim liflər adlanır. Kollenxim liflər gövdədə və yarpaqda, sklerenxim liflər gövdədə, yarpaqda meyvənin tərkibində olur. Diqqətinizə görə təşəkkür edirəm.